Sərdar bəy, siz də bugün Anglo-Saksonların və Vatikanın köməyi ilə kürdlərin başçılığı altında böyük İran qurulur, yoxsa böyük Turan? Güney Azərbaycanda, İraqda, Suriyada gedən prosesləri unutmayaq. Əvvəla bir tarixi olmayan bir şeyin bugünü və gələcəyi də yoxdur. Dünya tarixində beləsi deyən Kürd imperiyası, nə bilim, belə bir şey olmadı. Anglo-Sakslar düzdür. Bu xalqlardan istifadə ilə təkcə burada yox. Afrikada da eyni siyasət aparılır. Hindistan parçalanmasında eyni siyasət aparılır. Pakistanda eyni siyasət aparılır. Azərbaycanda uzun illə bu siyasət quruldu. Ruslar cah ləzgilərin üstündə cah talışlarınızda bunu qurmaq istədi. Sonra ermənilərin üzrə bunu daha ciddi şəkildə qurdu və s. Yəni, bu məsələ siyasi, cari siyasətin elementlərindən biridir. Sefaris hərəkətlərə təkan var. Bugün Fransada bilirsə, Kaledoniyada böyük bir hərəkət var ki, Fransa Azərbaycana iddiam edir ki, Azərbaycan bizə qarşı bu Kaledoniya dəstəkləyib və s. və s. Təbii ki, müqayisə eləsə güc baxımından, əgər konkret kürdür, mən bu kürd millətinə qarşı böyük hörmətim var, bunu kürd qardaşlarımız başqa cürə başa düşmədi. Say və tarix baxımından, mədəniyyət baxımından, dünyaya vermək baxımından təbii ki, türklərlə müqayisə oluna bilməz. Türklərin eyni vaxtda 4 dənə imperiyası olub. Bir tərəfdə Moğollar, bir tərəfdə Şeybanilər, bir tərəfdə Səfəvilər, bir tərəfdə Osmanlılar. Ondan sonra nə bilim Teymurilər, ondan sonra bu izdə filanca, o izdə filanca və yaxud da türk tarixində 100-ə yaxın indiyə qədər möhtəşəm dövlət olub. Tarixi dövlətdə bir neçə imperiya, Göytürk, Hun imperiyası, nə alanlar, nə bilim kimlər kimi. Yəni elə xalqlar var ki, onlar tarixə kütlərin həyat tərzi, yaşaması elə olub ki, onlar dövlət yazmağa ehtiyac hiss eləməyiblər. Bir köçəri maldarlığı ilə məşğul olublar, daha çox çöl həyatından meyllənibiblər zaman-zaman. Son bir neçə yüz ildir türklər şəhərləşirlər. Ona görə də dövlət ideyaları meydana çıxır. Dövlətin yaranması oturaq həyatından və şəhərləşmə ilə bağlıdır ki, mütləq bir dayaq nöqtəsi olmalı ki, onu üzə qurasan. Ona görə də bu Turan ideyası ilə kürd ideyasını gətirib çox gülməlidir. Anglo-Saksonlar boş yerdən nəsə yaratmaqdır. Biz Firdosinin dövründə hətta kəskin dayanan bir problemi min ildən sonra həll eləməyə çalışır. Baxın görün, hansının daha çox, hansı ideyanın daha çox yaşamaq şansı var. Əlbəttə ki, Anglo-Saksonlar çox şey istəyərlər. Amma dünyada 300 milyondan artıq və dünya ərazisinin böyük bir hissəsini, tarixin də böyük bir hissəsini yaradan türkləri hansısa bir başqa bir xalqla müqayisə eləmək yanlış olar.